İlkin qiymətləndirməyə görə Xəzərin Azərbaycan sektorunda külək enerjisinin potensialı 150 gigavat səviyyəsində qiymətləndirilir. Bunu Azərbaycan Energetika Nazirliyinin aparat rəhbəri Zaur Məmmədov bildirib. Bu da çox böyük bir rəqəmdir və bunun istifadə olunmasının ən səmərəli yollardan biri də hidrogenin istehsalıdır. Məlum olduğu kimi hidrogen bir neçə hidrogen növü var, lakin yaşıl adlandırılan hidrogen, yəni bərpa olan enerji növlərindən istehsal olunan hidrogen ən bugün aktual bir enerji növü olaraq sayılır. Azərbaycan bu istiqamətdə çox əlverişli bir mövqeydədir, çünki bizim enerji resurslarımız var, bizim Avropa sərhədlərinə qədər hazır infrastrukturumuz var və gələcək illərdə düşünürəm ki, Azərbaycanın mövqeyi çox əlverişli olacaqdır. BP şirkətinin Yaxın Şərq və Xəzər regionunda kommunikasiya və xarici əlaqələr üzrə vitse-prezidenti Bəxtiyar Aslanbəyli təmsil etdiyi şirkətin hədəfinin 2050-ci ilə qədər və ya daha tez xalis sıfır emisiyaya nail olmaq və dünyanın da bu hədəfə çatmasına yardım etmək olduğunu bildirib. Bu sahədə şirkətimizin ötən il elan etdiyi strategiya şirkətin ümumilikdə fəaliyyətinin müəyyən dövr ərzində bu istiqamətə yönəlməsinə xidmət elan edib. Eyni zamanda Azərbaycan dövləti də bərpa olunan enerji sahəsində müəyyən planlarını açıqlayıb, bu barədə də qeyd olundu və bir növ ölkənin bərpa olunan enerji ilə bağlı planları ilə şirkətin bu sahədə strategiyasının dəyişməsi üst-üstə düşdüyündən biz böyük məmnuniyyətlə Energetika Nazirliyi ilə bu sahədə əməkdaşlığı davam etdiririk. Artıq bununla bağlı bir anlaşma memorandumu və bir icra sənədi imzalanıb iki fərqli istiqamətdə. Bərpa olunan enerji mənbələrindən istifadənin genişləndirilməsi Azərbaycan Prezidenti tərəfindən 2030-cu ilə qədər ölkəmizdə sosial-iqtisadi inkişaf kursunun, eləcə də təmiz ətraf mühitə nail olmağın mühüm prioritetlərindən biri kimi müəyyənləşdirilib. Azərbaycanın elektroenergetika sistemində bərpa olunan enerjinin qoyuluş gücü olaraq payını 30%-ə çatdırmaq hədəfi, özəl o cümlədən xarici investisiyaların cəlbi ilə əlaqədar görülən tədbirlər, xüsusilə də azad edilmiş ərazilərin yaşıl enerji zonasına çevrilməsi ilə bağlı planlar beynəlxalq şirkətlərlə enerji əməkdaşlığının inkişafı üçün böyük imkanlar yaradır. Azərbaycanla əməkdaşlıq edən şirkətlərdən biri də Birləşmiş Ərəb Əmirliyinin Masdar şirkətidir. Şirkətin təmsilçisi Azərbaycanda Günəş Elektrik Stansiyasının tikintisinə bu ilin sonlarında, gələn ilin əvvəllərində başlamağı planlaşdırdıqlarını deyir. The project has been started long time ago. We have been working closely with Azərbaycanla birgə layihəyə uzun zaman öncə start vermişik. Azərbaycan dövləti ilə bunun üzərində yaxından əməkdaşlıq edib birgə çalışmışıq və nəticədə əhəmiyyətli dərəcədə inkişaf əldə etmişik. Ötən ilin əvvəlində layihənin birgə inkişafına dair Azərbaycanla razılıq əldə etdik. Cari ilin aprel ayında isə əlaqə və investisiya razılaşmasını özümüzə ehtiva edən müqavilə imzaladıq. İşğaldan azad olunmuş ərazilərlə də bağlı planlarımız var. Azərbaycanın bizim üçün strateji baza olduğuna inanırıq. Qeyd edək ki, Energetika Nazirliyi ilə Masdar və BP şirkətləri arasında mövcud əməkdaşlıq çərçivəsində GreenTech Summer Camp 2021 adlı təlim proqramı təşkil edilib. Proqramın əsas mövzusunu bərpa olunan enerji mənbələrindən istifadə, günəş və külək enerjisi, dənizdə külək enerjisi, hidrogen enerjisi, elektroliz vasitəsilə yaşıl hidrogenin istehsalı, hidrogen yanacaq elementlərinin əsasları və yaşıl enerji texnologiyalarının tətbiqi təşkil edib. Təlimin ikinci günündə iştirakçılara sertifikatlar təqdim edilib.